Gəlin, bu videoda ədədlərin toplanmasının müxtəlif yollarına dair bir neçə çalışma edək. Burada deyilir ki, 78 üstəgəl 9 cəminə bərabər olan variantı seçin. Bütün uyğun variantları qeyd edin. Belə ki, birinci seçimdə 77 üstəgəl 10 verilib. Bu məntiqlidir. Belə ki, 78-in əvəzinə 10-dan 1 vahid az, yəni 77 verilib və 9-un əvəzinə 10-dan 1 vahid böyük, yəni 10 verilib. Bu həqiqətən məntiqlidir, çünki 78-dən 1 vahid alıb onu 9-un üzərinə gəlsə, yenə də cəm dəyişməyəcək. Bu hələ də 78 üstəgəl 9-a bərabərdir. Elə isə bu doğru variantdır. Əslində bunun cavabını tapmaq daha asandır. Çünki 77-nin üzərinə 10 gəlirik. Əlbəttə bunu hesablamaq daha rahatdır. Bu 87-yə bərabərdir. Burada isə biraz düşünməli olacağıq. Bu varianta baxaq, 7-nin üzərinə 8 əlavə edin. Bu, 70 üstəgəl 8 olsaydı, düz olardı ancaq. Onlar 7 üstəgəl 8 yazıblar. Bu, heç məntiqli deyil. Elə isə birinci variant doğrudur. Başqa misala da baxaq. 35 üstəgəl 15 cəminə bərabər olan variantı seçin. Bütün uyğun variantları qeyd edin. Burada deyilir ki, 35-in üzərinə 5 gəlin, sonra da 10 əlavə edin. Yəni, onlar 15-i 5 və 10-un cəmi kimi göstəriblər və bu məntiqlidir. Çünki 15, 5 üstəgəl 10-dur. Bu ikisini toplasaq 40 alacağıq və bunu şifahi tapa bilərik. Sonra da 10 əlavə etsək, 50 alırıq. Deməli, bu doğru variantdır. Bəs burada nə yazılıb? 30 üstəgəl 20. Belə ki, 35-in əvəzinə 30 yazıblar. Bu 5 vahid kiçikdir. Sonra da 15-i 5 vahid artırıblar. Belə ki, 35-dən 5 çıxdıqda 30 alınır. 15-in üzərinə 5 gəldikdə 20 alınır. Bu da həqiqətən məntiqlidir. Çünki 30 üstəgəl 20 50 edir. Bunu hesablamaq çox rahatdır. 35-dən 5 götürüb bunu 15-in üzərinə əlavə edirik. Bu da doğru variantdır. Gəlin, bir nümunəyə də baxaq. 41 üstəgəl 52 cəminə bərabər olan variantı seçin. Bütün uyğun variantları qeyd edin. 40-ın üzərinə 52 gəlin, sonra da 1 əlavə edin. Gəlin, baxaq. 41 üstəgəl 52, belə ki, 41-dən 1 vahid götürsək 40 olacaq. O, 1-i sonra əlavə edəcəyik. 52 olduğu kimi qalıb. 41 üstəgəl 52 bərabərdir, 40 üstəgəl 52 üstəgəl 1. Sadəcə olaraq bu 1-i sonra əlavə edirik və bu cəmi tapmaq daha asandır. Çünki onluqlar mərtəbəsinə baxsaq, 40 üstəgəl 52 92-dir, sonra da üstəgəl 1 93-dir. Gəlin bu varianta baxaq. 43 üstəgəl 50, belə ki, 41-in üzərinə 2 gəliblər və 52-dən 2 vahid götürüblər. Bu da məntiqlidir, bura 2 əlavə edirik və buradan 2 çıxırıq. Ancaq nəticə olduğu kimi qalır, cavabda hələ də 93 alırıq və bunu tapmaq da rahatdır. Çünki 52 yuvarlaqlaşaraq 50 olur və ondan götürülən 2 41-in üzərinə əlavə edilir və bu da 43 olur.